Səhər tezdən oyananda sən də məndə demirik. Yaxşı mahnı idi, yaxşı idi. Amma sən dedim ki, universitet vaxtında yəqin ki, sən də demirsən ki, bəlkə bu suala sən hazırlaşasan, bu suala mən hazırlanım. Belə bir şey olmuyor. Yox, mən çox oxuyan uşaq olmuşam. Rəşad, gecələri yatmırdım. Mən isə yox. Səhərə qədər oxuyurdum. Hətta xatırlıram ki, nənəm, anam gəldilər ki, Səhərdə get yatda bəs də oxudun. Yox, mən bu suaları axıracan hamısını oxumalıyam. Düzdür, sən də söylədin ki, bu yanvar ayı sənin üçün əlamətlərdir, amma tələbələr üçün də əlamətlərdir. Bu imtihanlarda. Bəli, imtihanlarla. Həqiqətən də elə sorğu da göstərir ki, bir çoxları mənim kimi gec yatır imtihan vaxtı. Yəni, əslində deyirlər ki, imtihan vaxtı normal yatmaq lazımdır, normal vaxtı. Amma mən o normadan daha gec yatırdım. Və hansı daha digər problemlər yaranır? Çünki bu imtihanlar həm sosial, həm psixoloji təsir göstərir. Tamamilə doğrudur və ona görə gec yatmamaq üçün bəlkə də hər şeyin vaxtında olması daha yaxşı olmazdı mı? Nə düşünürsünüz, dostlar? Yanvar ayını tələbələr üçün xüsusi edən əsas amil imtihanlardır. İmtihan sessiyası akademik əhəmiyyət daşımaqla yanaşı, tələbələrin həyatına sosial, psixoloji və digər cəhətdən təsir edir. Biraz yuxu rejimi pozulur, sözsüz ki, və səhər tez dururuq. Artıq imtihan verən gün və onun səhəri olan günlər daha çox yatıram. İki gün imtihan olanda açığı biraz problemlər olur. Yəni, tutalım ki, 60 günlük, daha doğrusu 60 sual olanda onu çatdırmaq biraz problem olur. Amma o zaman ola bilsin, biraz qida normal gedişatına problemlər olur. Yuxu rejimi imtihana bir gün qalmış azalır digər günlərə nisbətən. Digər günlərdə çalışıram ki, normada olsun. Təsirləri minimuma endirmək həm də imtihanlarda uğur qazanmaq üçün ən əsas məqam vaxtı düzgün bölməkdir. İmtihana hazırlıq üçün bəlli qrafik tərtib etmək, fiziki və zihni yorğunluğun aradan qaldırılması üçün də istirahətə vaxt ayırmaq vacibdir. Psixoloqların fikrincə, düzgün yuxu sistemi də tələbələrin həm zihni inkişafını, həm də psixoloji vəziyyətini tənzimləyən əsas faktordur. Gecə 11-5 saat 5 ərəfəsində melatonin hormonu ifraz olunur. Melatonin hormonu insanda yuxu rejimini, yəni bioloji saatı tənzimləyən bir hormondur və melatonin hormonunun ifraz elədiyi, sintez elədiyi triptofan amin turşusu, aminoasid kənardan alınan bir maddədir. Yəni insan bədənində ifraz olunmur, kənardan alınır və həmin müddətdə insanın yəni qaranlıqda olması, yəni dincəlməsi, istirahət eləməsi, yəni beynin yuxu rejimində olması çox vacibdir. Səhər daha gümrah ayırmaq üçün və psixoloji vəziyyətində gərgin olması, depressiv əhval ruhiyyədə olması üçün çox böyük əhəmiyyət kəsb edir. Sosioloqlar isə vaxtı tənzimləməyin ən yaxşı yolunu planlı işləməkdə görürlər. Tələbələrin təqvim və saatla sistemli şəkildə fəaliyyəti daha effektiv hesab edilir. Tələbə dərs müddəti bitirdikdən sonra müəyyən qədər istirahət etməlidir, müəyyən qədər gəzməlidir, istirahətə vaxt ayırmalıdır və yaxud da ki, özünün o enerjisinin bərpasına müəyyən qədər vaxt aparılmalıdır. Amma müvafiq olaraq gün ərzində vaxt bölgüsü əsasında bölməlidir ki, tutaq ki, hər hansı bir fəndə bir saat yarım, iki saat bu fənni mütaliə etməliyəm və yaxud da ki, bu fəndən əlavə məlumatları əldə etməliyəm. İmtahanlar nə qədər stresli olsa da, hər bir tələbə əziyyətinin bəhrəsini görməyə layiqdir. Vaxtdan səmərəli istifadə isə uğura aparan yolun başlanğıcıdır. Asiman Aslanova, Emin Tağıyev, Gönçəgül Kamalqızı, Tele Səhər.